Salam, bugün sizə Brexit və Skrill haqqında məlumat verəcəm. Bildiyiniz kimi çox suallar gəlir Brexit və Skrill haqqında. Birinci başlayaq Brexit-dən. Brexit hal-hazırda bildiyiniz kimi Visa, Mastercard-ın depozit qoymaq olmur Azərbaycandan. Ona görə sizə içində baxın, əlavə et bölünməsini baxırıq. Məsləhət görəcəyim. Bitcoin'de mən istifadə etmirəm ama en yaxşı işare koyu WebMoney məsləhətdir. Bu iki kartda istifadə etmək olunur. Bitcoin'de ise faiz çok tutar. Ona göre məsləhətdir. Bitcoin'in bir kimi kursu tez-tez dəyişir. Hazırda en məsləhətdir. Skrill'dir. Burada başka ne var? Astropay ile koyabilirsiniz. Depozit sadece çıxardan da yeniden çətinliyimiz olacaktır. Size bir dəfəlik başına məsləhət görəcəyim. Skrill'dir. Skrill hesabınızı təsdiqli olmalıdır. Çıxardan da rahatlıqla Skrill'dən pul çıxarda bilərsiniz. Burada payer sistemi görürsünüz çıxartmaq. Amma bununla depozit qoyamırsınız. Çətinmiyordur. En yaxşısı hal-hazırda Skrill'dir. Yani burada alternatiflere baksanız görürsünüz ki yoxdur. Skrill'i əvəz edə bilən içinde hal-hazırda yoxdur. Ona göre sizce hal-hazırda Skrill'e. Skrill'de ne probleme çıxır? Hal-hazırda bir istifadəçimizin hesabını təsdiqləmişik. Burada ne lazımdır birinci? Baxın size bir ekspertin de linkini aşağıda koyacağım videonun altında. Skrill'in de linkini koyacağım. İkisini de istifadə ilk defa geleceğinden keçisi oradan daxil olmalı çalışın ki partner şəbəkəyə qoşulasın. Skrill'den ilk defa geleceğinden keçdikdən sonra başlayalım. Size depozit koymak istedim. 1 dolar veya 2 dolar depozit koyun. Bu sizin kartınızı depozit koyması için tanıması için. Bu pulu bir xbet'e götürülmemesi için ki Mert kimi kabul edilmir onu adi kimi. Sonra sizden şəxsiyyət vərəqəmizin danılar istəyəcək ve adres təsdiqi istəyəcək. Adres təsdiqində bank çıxarışı da istəyə bilər. Yani orada çok bir seçimler var. Ona göre her insanı değişir. Hesap təsdiqli olana ne olur? Baxın Truly Skrill. Bu söz yazılmaz. Bu söz yazılmış demek hesap təsdiqlidir. Ve buradan bir ekspertə rahatlıkla komissiyası pul götürə bilirsiniz. Bir ekspertdən de bu rahatlıkla çıxara bilirsiniz. İndi gəlirsiniz məsələyə. Bir ekspert siz Skrill'e nə tər depozit koymalısınız? Hal-hazırda bəzi kartlardır. Hansı kartlar qəbul edilir onu dəqiq bilmirəm. Onu gərək yoxlayasınız. Skrill'e koymaq olur. Orada nə qədər 18% komissiya tutur kartlardan qoyanda əldə edir. Amma kimsə sizə göndərsə, ondan rahatlıkla sizə göndərir, çıxara bilirsiniz. Orada isə komissiya olacaq 10% maksimum sizə köçürsə. İndi gələk siz Skrill'dən çıxartmaq istəyirsiniz. Skrill'dən çıxardan da öz kartınızda da çıxarda bilərsiniz. Öz kartınızda da çıxardan da 10% komissiyadır. Hətta kiməsə göndərin, o sizə versin həmin pulun qarşılığı. Deyəsiniz ki, nətər çıxardacağım? Depoziti Visa öz kartınızla yerləşdirirsiniz. İlk dəfə Visa kartınızı tanıtırsınız. Vizalardan söhbət yerə. Çıxardan da rahatçılıqla Visa'ya çıxarda bilərsiniz. Buraya kadar yakin ki, her şey aydın oldu. Yani verebileceğiniz bütün sualları cevaplandırdım. Yani hiçbir çetinlik yoktur. Rahatla depozit koyabilirsiniz. Oradan bir ekspertler. Hepsinde kripto valuta alabilirsiniz. Herkese uğurlar. Hayırlı olsun.